Salam, hörmətli kanal izləyicilərimiz. Qurtuluş 93 Sempik yaşayış kompleksində yeni mənzilimiz satışə çıxıb. Gördüyünüz kimi mənzil tam avtomatdan yanında yerləşir. Mənzillə tanış edəcəm sizi. Mənzilimiz 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Girərkən belə bir dəhlizimiz var. Olduqca geniş dəhliz var. Mənzilimiz 3 otağa düzəlib. Ümumi sahəsi 75 kvadrat metrdir. Belə bir geniş yataq otağımızın özüdür. Kolofka şifafı var. Mənzilimizin yerləşməsi çox gözəl yerdə yerləşir. Heyvanları saxlayıb, yəni pribəkəyə qatmıyıb. Belə bir burada mətbəx yığılıb. Mətbəximiz də isti polla təchiz olunub. Və belə bir geniş salonumuz var. Xatırladım ki, pol parketdir. İsti işarədə yatırları hamısı quraşdırılıb. Mənzilimizin daha da belə bir uşaq otağımız mövcuddur. Gördüyünüz kimi burada olduqca genişdir. Burada da istəyirsiniz, yaxşılar quraşdırılıb. Və ikinci belə bir eyvanımız var. Gördüyünüz kimi. Geniş sahəsi var. Bina binaya baxmır. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.